gördük hamınızı, değerli izleyicilerimiz. Haftanın üçüncü günüdür. Bugün Aysel'in evinde qonağıq. Aysel 2 gündür çok sakitti, çok suskundu. Görək bugün öz evinde özünü necə aparacaq. Qalxdıq 13. mərtəbəyə. Bunların da zvanıqı yoxdur. Bu cemaat niye evine zvanıq çektirmir? Bilmirəm. Salam. Salam. Necəsən? Yaxşı, çox sağ olsun. Necəsiz? Hazırsan markete getməyə? Onda gəl çıxaq. Siyahın varsa götür. Geyin, üst geyiminizsə geyinirsə gəl çıxaq. Tamam. Yaxı itirmədən. Tamam. Siyahı var? Yox, siyahı ağlımda. Siyahısı ağlımda olan Aysel. Masa necədir? Masa görüntüsü? Masanın görüntüsü mövcəl. Əsli xanım süfrəsidir. Bundan da möhtəşəm istəyərdim. Amma bu da yaxşıdır. Düzdür. Bundan da daha gözəl eləyə bilərdim. Pis deyil. Saat yarıma göre süperdi. Ne lazımdı ədəvalar yerine? Bir dənə blenderdən çəkilsəydi, yəni bu... Həqiqətən acıdır, yəni heç bilməm. Biber acı olar, da acı biber yemirsən. Acı biberin acısıdır bu. Yemək de çok güzel yemək pişirirəm. Əlimin duzu yani güzeldir. Kartuşkanın normalda olan duz değildi. Sadəcə olaraq biraz yağı azdır. Sakın azmaz. Yalnız yağı soyuyor, ben onun nədadını soyuyorum. Yok, soyuyorum, nədadını sınırlar. Geldik, çıxdıq markete Aysel ile beraber. Aysel'in siyahısı yoxdur, deyir ki, her şey başımdadır. Beynimdə. Beynimdədir, ağlımda. İnşallah ki, qaça-qaçda o ağlındakıları unutmazsan. İnşallah. Hamısını yığarsan. Sənin cəmisi 10-cu dəqiqə vaxtın var. Mən sənin vaxtına start verirəm. Vaxt getdi. Hanım deyəsən ağlındakıları arada itirir, çünki alır birdən belə eləyir. Onda hiss edirəm ki deyəsən itirdi, amma tezə tapır. Hər zaman istifadə elədiyim yağ, Yeni Zelandiya yağı çox gözəldir, çox dadlıdır. İştirakçı Golden Crown götürdü, yeməkləri dadlı olacaq. Çünki birini də mən götürürəm. Tamamdır. Kartuşka, pomidor. Bitti. Pazarlığını bitirdik. Pazarlığımızı elədik. Ne lazımdı aldın. Ağlındakıların heç nəyini unutmadın. İndi o ağlındakılarla bir-bir başlayırsan yeməklərini hazırlamağa. Hansılardır bugün yeməklərin? Mərci çorbası, keksdir, varinəli keks. Bir də sadıçı. Sadıçı. Toyuqlu sadıçı. Burada evdə necə sadıçı eləyəcəksən, o da ayrı-ayrı? Ayrı-ayrı eləyib, sadıçı da düzəldəcək. Aydın. Hansından başlayırsan birinci? Birinci keksdə. Başda onda. Sənin vaxtını qururuq. Saat yarım vaxtım var. Bir de 2 dəqiqə yarımım var idi. 2 dəqiqə yarımında marketdən qalmışdı. Ha, yadında saxlayın. 2 dəqiqə yarımı da var. Deməli, saat yarıma 3 yeməyin masanı hazırlamağa və o 2 dəqiqə də daxildir təbii ki. Və istəsən əynimi dəyişmək, çatdırmasan belə də qalırsan. Vaxtın getdi. Masa necədir? Masa görüntüsü? Masanın görüntüsü mövcəl. Əsli xanım süfrəsidir. Bundan da möhtəşəm istəyərdim, amma bu da yaxşıdır. Düzdür, bundan da daha gözəl eləyə bilərdim. Pis deyil, saat yarıma görə süperdi. Nə lazımdır ədəvalar yerinə? Bir dənə blenderdən çəkilsəydi, yəni bu... Həqiqətən acıdır, yəni heç bilməm. Biber acı olar, da acı biber yemirsən. Acı biberin acısıdır bu. Yemək de çox gözəl yemək pişirirəm. Əlimin duzu yəni gözəldir. Kartuşkanın normalda olan duz deyildi. Sadəcə olaraq biraz yağı azdır. Sakın azmaz. Yalnız yağı soyuyor, ben onun nədadını soyuyor. Yok, yok, soyuyorum nədadını sınırda. Thank you.
15 dəqiqəsi qalıb, amma bütün yeməkləri hazırdır. Axırıncı yemək isə qazın üstündə hazırlanır. Yəni 15 dəqiqə orada hazır olacaq. İndi 15 dəqiqəyə masa hazırlamaq, bir də əynivi dəyişəcəksən, belə qalırsan. Çatdırsam dəyişəcəm. Yaxşı, onda masanın başda hazırlamağa. Aysel deyib ki, buyur, əlbəttə Aysel deyir ki, mən özümə rəqib görmürəm. Bu iki gündə gördüyüm masaların da heç biri mənə rəqib deyil. İndi görək, ortalığa necə masa çıxartacaq. Axşamdan silib təmizləmişsən qabları, yoxsa? Hə, hamısını. Əlavə nəsə qoyulacaq masaya? Yox. Bir dənə qoxmaya baxım, gəlin. İstəyirsən əynivi dəyiş masası, yəni çeşid bolluğudur. Hər şeydən, hazırlayacağı yeməklərdən əlavə çox-çox-çox əlavə şeylər qoyulub. Düzdür, biz bunların da adına qiymət verməyəcəyik, amma yəni görüntüsü masanı zəngin göstərir. Görək bunu necə qiymətləndirəcəyik. Verilişimizi izləyənlər baxırlar ki, bəzən yeməkləri bəyənmirəm, ağız büzürəm, xaldan kəsirəm və haqlı olaraq düşünürlər ki, görəsən xəyalə özü yeməyi bişirə bilirmi ki, heç kimi yeməyini də bəyənmir. Bəli, bişirə bilirəm və nə yalan deyim, özümə əminəm. Əmin olmağımın bir sirri də var, istəyirəm o sirri sizlə bölüşüm. Sınaqdan keçmiş, dadı, keyfiyyəti və faydaları ilə təsdiqlənmiş Golden Crown kərə yağları. Aşrafi düyülərindən istifadə edəcəksiniz də, yəqin ki, bugün özəlliyini onu deyim ki, aşrafi düyülərini hazırlamaq çox da yəni, çətin bir şey deyil. Alırsınız, islağa qoyursunuz biraz, sonra bişirib dəmə qoyursunuz. Dəm alanda da bitişmir, yapışmır, dəndən qalır, yəni bişirənin üzünü ağ edir belə deyək. Həm də tərkibində xolesterin yoxdur deyə nə olur? Mədədə narahatçılıq yaratmır, toxluq hissi verir, tez-tez acımırsınız. Bu da kökəlməyinizə səbəb olur. Aşrafi düyüləri xanımların seçimi. Xoş gördük hər birinizi. Bugün Aysel'in evindəyik. Aysel hər şeyi çatdırdı vaxtında. Masasını da, yeməklərini də və qonaqlarını da qarşıladı. Elə ona görə də qonaqlarından təəssüratları almaq istəyirəm. Necə qarşıladı və hazırladığı masa necədir? Dünən Xəyalın evindəydi, Xəyaldan başlayaq. Mən hər kəs salamlayıram. Gözəl qarşılamadı. Gözəl qarşılamadı? Qarşılamadı. Gözəl qarşılamadı. Hə, vurğunu biraz sərt buranda. Diqqətinə görə çox sağ olsun, həmişə evi belə qonağı qarar olsun, əziyyətin də yerdə qalmaz inşallah. Masa necədir, masa görüntüsü? Masanın görüntüsü möhtəşəm. Dövrə. Mənim üçün möhtəşəm. Rəvan? Hər vaxtınız xeyir olsun, əsl xanım süfrəsidir, belə deyim. Çox gözəl. Çox sağ ol. Və Nura? Masa yaxşıdır, yəni gözəl masadır, səliqəlidir, hər şey yerindədir. Ev masasına oxşuyur da, meşə pikniki deyil. Yox, ev masasına oxşuyur. Mən yenə deyirəm ki, hər şey yerindədir, amma Aysel xanımın mənim üzünə baxanda mən bundan da möhtəşəm istəyərdim, amma bu da yaxşıdır. Yəni, Aysel xanımın, yəni... Bir şey də yaxşıdır. Bir söz deyə bilərəm, xeyir xanım. Nura, sən fikrinlə tamamilə razı deyiləm. Nə gözləyirsən sən? Mən onu Aysel xanıma deyirəm. Saat yarım ərzində yenəməldi bunu. Mən Aysel xanıma deyəndə o başa düşürəm. Mən bundan da, çünki Aysel xanıma baxanda bundan da möhtəşəm. Bunun yüzdə yarı faizini eləyə bilməyəcək. Hə, yaxşı, edə bilmərəm. Onda mən belə gözləyirəm ki, Aysel xanımda Nura xanımdan bundan da möhtəşəmi nəvim alın. Əgər Nura xanım bu masanı da hələ möhtəşəm saymırsa, demək ki, daha mükəmməlini eləmək fikrindədir. Onu sabah göstərək. Fikrində də ola bilər, amma çatdıracaq mı, o da var. Nura xanım bütün qəbilələrin, qitələrin, nə bilim, aşını hazırlayacaq, özbəy, nə bilim. Mən gözləyirəm orada özbəy aşı çıxacaq, yoxsa Pakistan, yoxsa Şirvan, nə bilim, Balakən, qərib zonası. Eybi yoxdur, gül, gül. Əsas odur ki, Azərbaycan düyüsü olacaq stolda, s
Söyle, bir dakika olalım. Her şeyde fikrimi örmediğini. Ben əsəbləşirəm. Mən əsəbləşdirmək olmaz. Biz başlamamışlar, bunu əsəbləşdirməyin. Mən bugün zövq alıram verilişdən. Çünki dünənki yorğunluğundan sonra yani kürəyim həqiqətən ağrıyırdı. Hələ də yani ki, biraz ağrıyır. Onda sən zövq alıram, əziyyət... mən alın. Mən bugün çox pozitivəm, inanın ki, yani... Onda elə başlayan kimi Nuranı hirsləndirməyək ki, sonra elə, o filmdə də davam eləyəcək. Dünənləri o biraz əsəblərimi bir zövq alıram. Yəni Aysel xanım evində, yəni həqiqətən biraz... Biz çox danışdıq, onda elə icazə verək Aysel xanım da bir danışsın, bir qonaqlarını salamlasın, həm də fikirlərinə öz fikrini bildirsin. Mən də hər kəsi salamlayıram. Xoş gəlmişsiniz, həmişə gələsiniz inşallah. Mənim fikrimcə süfrəm... Yaxşıdır, düzdür. Bundan da daha gözəl eləyə bilərdim. Nə, vaxtım olsaydı, nə bilim, balıq ləvənkisini çox gözəl eləyirəm. Təbii ki, o saat yarımda yox, bir sütka adam eləyirdi, o balığın üzünü soyursan, ayrıca qoyursan. Yəni, vaxt aparır. Qəşən bir şeylər eləyərdim. Amma pis deyil. Saat yarıma görə superdir. Bəylər. Razılıqla başların yerləyir, Nuranla razılıqla başını. Bir dənə bu stolu, bir dənə dəyil, nə olar ki, bir dənə belə oturacaqlı stolu olsaydı, bax, yaxşı olardı. Onun da dünənləri, benim babına bax, belə qalmış. Yoxdur, çünki... Bu gözəlliyi bax, belə oturardın da, belə rahatsızla oturardın. Aysel xanım dedi ki, biz gələndə... Bilirəm, yox, o şəraitsiz, yəni ki, o olmaya bilər, o heç kim ona, o bu nöqsan deyil. Bu sadəcə olaraq, bu əziyyətin gözəlliyini qabadı, mən belə yəni ki, bax, belə... Gəl o eləşməyəm yerimdəsən. Yox, o taxtı tacın sahibi var da. Xeyr, indi mən prosto buraya uyğun olmadı. Aysel xanım dedi ki, bu otaq darız qaldı, bura yekə stollar yerləşmir, ona görə də belə elədi. Menyusunda bugün mərci çorbasıdır, mərcimək çorbası, sac içi və keks. Keks. İlk olaraq yəqin ki, şorbadan başlayırıq. Onda buyur, təqdim elə sən şorbanı gətir, biz də biraz söhbət edəyək iştirakçılarla. Yəni, dadımlıq qoymuyub şorbanı, bildiyiniz doyumluq, dolu-dolu. Dedim ki, doyunca yiyəsiz, yəni qəşən danışasız da. Mədə tox olanda danışmağa az həvəs qalır. İlk olaraq görünüş haqqında danışaq. Nura, necədir görünüşün? Bayaq da dedim ki, yəni mərci çox, necə deyim, çətindir. Çoxsu baxır, deyir ki, hə, mərcidir. Baxıram, Aysel xanım bunun içinə baxandı da. Bütün nə lazımdır mərci üçün. Düzdə özüm pişirə bilmirəm, amma pişirmişəm. Mərci yenə gedir, onun reçepini də bilirəm. Yaxşı görsənir, hər şey içində bollu görsənir. Rəngi də əsl mərcinin rəngidir, rəng olaraq. Amma yenə deyirəm ki, mən onu yeməmiş, yiyəndən sonra deyirəm də, yəni belə bəyənmişəm. Yiyəndən sonra deyəcəm fikrimi. Belə əladır. Rəvan? Rəngi gözəldir, əsl mərci rəngidir. Düzdür, baxmayaraq ki, mən mərcini sevmirəm. Amma qoxusu qəşəng gəlir. Yəqin ki, siz mən dadına baxacaqsınız. Dadına baxacaqsınız. Xəyal, nə tapmısan? Özün sussan da qabın susmur. Bak, qardıb, vurdub, vurdub. Nə tapmısan? Yox, heç nə tapmamışam. Bu sərinliyə salmazsın. Aha, necə görürsün? Yəni, mən də mərzi fikirmək istəyirdim. Sonra fikrimdən daşındım. Aysel xanım fikirmək istəyirəm. Yəni, ona görə belə eləmək istəyirəm ki, mərzinin əsli görünsə. Çünki mərzidən bu içindəkilər, yəni, dad olaraq mükəmməl, diri qalmır, çünki həll olur, yəni belə. Mərcini əslində hazır olan sonra mərci blenderdən keçirə bilər. Aysel xanım keçirtmədi blenderdən. Elə çox qaynatdı, hamısı əzildi qalırdı. Yəni, dilimlər ağızda hiss olunmasın. Aha, yəni blendersiz elə. Baxarsınız, bu daha da adlı olacaq. Onda elə isə baxaq. Aysel, hamur demək olar ki, yedi qutar demək. Mən düşünürdüm, çox gətirmirsən, çox qalacaq. Amma hətta mən mərci supu yemirəm deyən rəvan belə yedi qutar. Bəli, möhtəşəm dadı var, əllərinə sağlıq. Çox sağ olun. Düzdür, indiyənə qədər yeməmişəm çox, yəni sevməmişəm. Amma bu mərcidən sonra, yəni, belə deyim də, hətta yenə də olsa yenə yiyərdim. Sən də yedin bitirdin yeməyinin hamısını alıracaq. Dadlıydı. Dadı gözəl idi, yaxşı. Mən prosto yəni acı idim, yedim, yoxsa dadlı idi, yedim? Yox, dadlı idi, yəni mənə tanıyana bilirlər ki, yəni restoranda, evdə, harada olsa, yəni mən evdə pervi yemək kimi mərzi zəkkəyirəm. Mənim üçün hər dəfə pişirilən bir mərzi heç vaxt bu ondan gözəl deyil, hər dəfə bir fərqli mərzi yeyirəm.
Çünkü elə bir subdur ki bu, yani sulu yeməkdir ki. Hamı deyin alınmır. Hamı deyin alınmır, ama içindeki, yani yenə deyirəm, ədavatlar çox diridirlər. Yani, ama dadı yaxşı idi. Hamı da eyni alınmır, yaxşı fərqli olur. Deyil, yani. Hər dəfə də fərqli yiyirsən. Bu dəfə Aysel'in hazırladığı mərd çorbası sənin üçün o yediklərindən yaxşıdır, yoxsa pisdir? Yollardan yaxşı deyil. Yaxşı söhbət, restoranda əlbəttə yediyin o blenderdən keçən mərzidən yaxşı ola bilməz axı bu haqsızdır. Ama ev yeməkləri evdə blenderdən keçməyən, özü öz əlləri ilə yani onu əziyyətini çəkib və mən mərziyə bu günləri nə duz vurdum, nə istiot vurdum. Mənim zövqümlə. Halbuki dünənlərə Nora onu qeyd elədi ki, sən duzu vurmalıydın, ne xeyir? Mən duzu yeyənəm, siyot yeyənəm, mənim çox xoş idi. Mən vurmadım, heç etəz də görmədim. Nora, mən bayaq da dedim ki, mərci çətin bir yeməkdir. Yəni, rəvan sevmir, amma mən mərci sevənəm. Sadəcə olaraq yeməməyim, onu bəyənməməyim deyil. Düzdür, burada mənə xəyaldı. Başlayıb dünən belə. Deyəsən, dünəndən səhərə kimi yatmamışsan, evində mən sənə irad tutmuşam. Yox, sən heç yatmamışsan, elə gecə yuxuya kimi Nuranı, bəlkə səhərə kimi fikirləşmişsən Nuranı edib. Mən haqsızlıq eləmirəm, yəni, bilirəm, verilişdir yarışmadır. Yarışmam bütün şərtlərinə də əməl edib, yəni bu üç gün məni izləyənlər, üçüncü gün izləyirlər, görürlər ki, mən nəyi var onu deyirəm. Yəni olmayan şey burada özümdən demirəm. Bu blenderdən çəkilməlidir. Yəni onu etdiyim ki, o da vaxta zamana görə. Amma qalan bayaq da dedim, rəngi də gözəldir. Çünki mərcini nə lazımdır ədavalar yerinə bir dənə blenderdən çəkilsəydi, yəni bu qonaqlıqdı da yarışmadı. O da görünüşə görə. Yəni bu blenderdən çəkilib, yəni mərci bax belə eləyəndə duru olur da, yəni hər şey çəkilməlidir. Vəsim qalan hər şey əlaydı. Özüm də hamısını niyə bitirməmişəm? Gözləyirəm, sadəcə sevdiyim yemək var, özümü sadəcə saxlamışam. Elə isə hamı bəyəndi. Blenderdan məsələsinə də ki, aydınlıq gətirəcəksən, yəni özün keçirmədin, yoxsa vaxtın çatmadı, amma vaxtın var idi. Yox, həm blenderim yox idi açığı, həm də biz heç vaxt da blenderdən keçirmə mərci sevmirik, bizim ailə sevmir. İndi mən deyə bilmərəm, niyə belə deyirsiniz blenderdən yeməliyəm, öz fikirləridir. Yəni gözəl də qarşılayıram. Hələnin öz fikri var. Elə isə onu da sac içində gətir. Onu da dadına baxsınlar. Hündürdədir, üzdən görə bilmirəm. Yəni belə qalxaq, baxaq və görüntüyə qiymət verək. Pomidor, kartoşka, badımcan, göbələk, toyuq. Rəvan, yox, rəvandan bir dəfə başlamayaq. Bayaqdan elə... Yalandan başlamışam, xəyal, necədir? Görmüş şəyalan. Yəni, həqiqətən elə bir şey, bir təndir restoranları olur belə. Gözəl qoxusu var və görünüşü də çox gözəldir. Rəngarəngdir. Boynumu alıram, mənim yəni, pişirdiklərimdən daha belə iştahlı görsənir. Yəni, ilk dəfə boynumu alıram. Aha. İki bəyin bəyəndiyi saca, görək Nura nə irad tapacaq? Saç gözəldir. Amma? Yox, aması yoxdur. Necə? Yəni, əmək qoymuşsunuz, çox gözəldir. Yəni, mən bunda yiyərik hamımızda onun dadını, məsəl üçün dadından sonra danışarıq. Amma belə əladır. Mən ona əla deyirəm. Yaxşı. Çox uzatmadan elə kim servis edəcək? Hər özü üçün yoxsa sən servis edirsən? Mən də servis eləyə bilərəm. Burası qaşıq yadımdan çıxıb, gün qaşıq gətirəm. Gətir. Necə idi, Rəvan? Möhtəşəm. Ümumiyyətlə, Aysel xanım əllərinə sağlıq. Bugünkü yeməklər hər biri bir-birindən gözəl. Həm görünüşsə, həm dadı gözəl idi. Amma artıq baxıram, o qədər yedim ki, keksi bilmirəm necə yiyəcəm. Aysel, yeməklər niyə bu qədər dadlı eləmsən? Pis eləsəydilər, deyirəm dədəm var, belə eləyirəm nənəm var. Yox, mən yeməkdə bu dərəcədə gözəl eləmək lazım deyil, daha hamısı yedik. Keksdə yaranam, amma yeməklərdə mən yemək bişirməmişdən qabaq da dedim ki, mən yeməkdə çox gözəl yemək bişirirəm. Əlimin duzu yəni gözəldir. Biber çox azdır. Yəni, həqiqətən azdır. Yəni, biber acı olar da, acı biber yemişsən. Acı biberin acısıdır, çox azdır. Yəni ki, Allah, vallahi deyirəm, yandırdı, amma kartuşkan da İki bir dənə şeyə vurğulamaq istəyirəm. Bu irad deyil ki, mən dünənləri özümdə də qeyd elədim. Yəni,
kartuşkanın safsem duzu yoktu demeyiz ha. O kadar yani gahtar girmeyiz ha. Kartuşkanın yani normalde olan duz değildi. Ne de toyukta normalde olan duz değildi. Hatta ben de bundan duz değildim. Peki olabilir, sen ağzın yanır acılıqdan onu. Hayır, acını en axırda yedim ben. Ben en axıra saxlamıştım biberi. Yemeği özü necəydi, sac necəydi yemeği? Pomidor da bakmamışam, pomidor sevmiyorum. Badımcan da yaxşıydı, toyuq da yaxşıydı. Yani ümumən görünüş, dad benim için qanat bəşdi. Yani yaxşının üzerinden, əla deyil, yaxşıdan da yaxşıdır. Daha əla sac yemisən. Elbette ki. Ev şəraitinde yaxşıdır. Nura? Mən bayaq dedim ki, sacın görünüşü çok yaxşıdır. Nə lazımdır, saca her şey vurulub. Yedim, hamısından da necə deyim, baxdım. Nə duz əlavə eləmişəm, nə istiyor, her şeyinde sadəcə olaraq biraz yağı azdı. Sacın azması. İçində yağ olur. Hə, yağ olurdu. İndi bu toyuqdur, toyuğun məsələn quşbaşı balaca ətinə eləyəndə o quyruq saxlatdılar, amma yağı biraz azdı. Yağı tökülüb dibinə, amma mənə... Sən çəngəllə götürəndə əlbəttə ki, yağını görməyəcəksin. Mənə yağı düşməmiş, üstdən götürmüşəm. Bəsdir, daha ne kadar yapmışsın? Bayaqdan yalnız ağır. Bu kadar demedim ki. Göbeleyi de üstünde boğaz. Aslında hiç ben göbeleyi çok sevmirəm. Ondan sonra badımcan boyadım. Bak yağını dağıtın. Uzun yağı soyuyor. Ben onu neden de uzun... Yok yok, soyabilmez. Altında kömür var. Ağzım. Yanır. Bu buna da cevap verdiler. İndi görək Nura. Doğrudan altı yanır bak. Yani koymuşam kömür. Allah'ın da sen şey... İstidi. Göbeli ağzımı yandırdı. Yani istidi. Yine öz pişirimdeyim. Bak yağın da dadına bak. Tatlıdır. Yaxşıdır. Dadı pis olabilmez, yani yağı pis olabilmez. Çünkü yağını dünən necə xəyal hazırlamışsa, bugün de Aysel hazırlayıb Golden Crown yağlarıyla Yeni Zelandiya yağıdır. Elə Zelandiyanın təbii havasında, otlarından qidalanan inəklərin südündən hazırlanır. Yani bunu hamı bilir ki, Zelandiya yağları dünyada bir nömrəli yağlardır. Eləcə də Golden Crown yağları. Aysel, təbrik edirəm, kimi evi də bəyəndilər. Ol, İndi görək şirniyyatı bəyənəcəklər yaxsa. Şirniyyat süfrəsindəyik. Yenə masanı zəngin bəziyib. Aysel xanım, necədir görüntüsü keksin və ümumi masanın? Əsr çay süfrəsini. Bax, buna həqiqətən gəlində birinci növbədə verib yeməmişdən qalır. Süfrə ümumiyyətlə mükəmməl. Əsr çay süfrəsi, nə artıq var, nə eski var, hər şey meyvəsi, piroğu, hər bir şey, hər bir detalı, ümumiyyətlə otağın ababası belə yəni tamamlayır da, əsr çay süfrəliyi elə bir ki, ababa var da. Çox xoşmaq. Rəvan? Çox gözəl, mükəmməl. Bilmirəm necə yiyəcəm. Geri nəfəs ala bilmirəm. Nəfəs ala bilmirəm. Aman görüntü gözəldir. Ümumiyyətlə, səliqə səhman var. Yəni, əsl xanım süfrəsində belə edəm. Təmizləyik, çox sağ olun. Nura axtarır ki, nə tapım? Ay Allah, mən nə tapım, hə? Yox, heç nə axtarmam, çünki sözün açığı... Tapmışam. Yox. Yəni, yemək süfrəsində baxanda mən demişdim ki, Aysel'dən daha da möhtəşəm gözləyərdim. Amma şirniyyat süfrəsində demirəm, çünki şirniyyat süfrəsində hər şey yerindədir. Nəsə burada... Yəni, piroqu piroq qabında gətirib, bunları deyim ki, bunu başqa qabda, yəni, süfrəyə piroq da belə qabda da gələ bilər, uzun bulutda da gələr, belə daha gözəldir. Yəni, burada şirinət süfrəsi olaraq mən bir, necə deyim, bir əsili tapıram. Amma piroqdan... Və buna təəssüflənirsən düzündə? Yox, təəssüflənmirəm. Niyə təəssüflənirəm? Mən gəlməmişəm ki, nəsən. Həlaması var. Bu oyundur. Amma? Oyundur, yəni. Bir yarışmadır. Yarışmada da hər kəs mübarizə aparır. Onun adı yarışma nə olub? Deyərdilər ki, qonaqlıqdır. Gəlmişik, yeyirik, içirik, tərifləyib gedirik. Bu yarışmadırsa, yarışmada rəqabət olmalıdır. Yarışmada nəsə tapmalısan, nəsə deməlisən, haqsız, haqlı tərəfinə. Bu yarışmadır. Adı ki, yarışmadırsa onun haqqılı hüququnu olmur. Bu yarışmadır. Mən sadəcə olaraq piroqa baxandan sonra tamlığını onda deyəcəm. Oldu, elə isə piroqun dadına baxaq. Xəyal,
Müsrət kimi bir ara elə bil ki, pudra falan səptin. Yəni bu şirniyyata əmma axtaran insan özündə əmma var. Bax, vallahi deyirəm. Sən sadəcə öyrəşmirsən necə ki yeməyə duz qatmaq, şirniyyata da qatmalı idi. Həqiqətən Müsrəti bir tağır eləməyə çıxmazdım. O mənə çatmırdı ki, belə-belə edirdi. O gör, nə effekt verir. Şəkər tuzu həqiqətən mən... Zövq alalla səptin, elə. O bir ayrı bir dad verir. Mən yenə deyirəm, vallahi deyirəm yəni. Bu şirniyyata düzdür, mən poker demişəm ki, rolunu oynayacağım. Yəni bu şirniyyata mən sözüm yoxdur ki, ikincin yerəm. Üçüncü yerim utanmam posta. Utanma. Yer yoxdur posta. Rəvan, şirniyyatı yeməmsən qarşında qalıb, bəyənmədin deyə. Həqiqətən yeri yoxdur, artıq deyirəm, bəlkə bir kisok kalbasa gətirək, ondan yaxşı gedər. Oydu. Olmaz, əslində kalbasa olsaydı, bəlkə də iştahım açılardı. Hər şeyi adam kalbasa ilə yiyir. Amma görünüş, şirniyyat süfrəsi əla, amma həqiqətən yeri yoxdur, yəni o dərəcədə. Amma dadı... Yeri yoxdur ki, yiyə bilmirəm, amma dadı yaxşıdır. Nura, nümunə üçün bir kisok saxlayıb. Yəni, mən şəxsən tapmadım. Nəyə görə? Mənim xoşuma gəldi, sevdim. İstədiyim cür idi. Mən əla deyirəm. Mən qorxdum, həyəcan keçib, evdim tapıb, qoyub orada. Hayır, öldüm. Bəyəndin. Bəyəndin. Əmmasız. Əmmasız bəyəndim. Çünki... Türk kimi, Türk xatırlatıları mən tapıb qoymuşum. Çox sevindim ki, heç bir dənə əmma tapmadan nəyisə bəyəndi. Sən yenə də təbrik edirəm, üçüncü yeməyində bəyənildi və əyləncəmiz var. Vaxt itirmədən bu cür toxluqla keçirik əyləncəyə. Gəldik Aysəlin əyləncə bölümünə çıxdıq. Əyləncəsinin şərtlərini başa salacaq. Amma onu da deyim ki, qalib üçün də bir qəşək hədiyə. Oyunu nədir? Oyunun şərtlərini özü başa salsın. Oyunun şərtləri, mən mahnı qoyacam. Hansı müğənninin mahnısıdır? Mahnız adını demək lazımdır, elə müğənninin adını çəksələr bəs eləyir. Müğənninin adını, mahnından bir söz də yoxlayaq. Muskasından ancaq, melodiyadan. Yəni, mahnının sözlərindən də demək olar. Müğənninin adındır ancaq. Ancaq müğənninin adını desəz, kifayət eləyir. Ancaq, demək, oyunun şərti olmalıdır. Ya mahnının sözlərindən adını, yəni ki, ancaq müğənninin tapmalıdır ki, oxuyan kimdir. Aha, oxuyan kim tapmalıdır. Deməli ki, müğənninin tapmalıdır. Bu bizim müğənnilərdir, yoxsa xarici? Yox, bizim müğənnilər. Başlayaq. Oyunu nədir? Oyunun şərtlərini özü başa salsın. Oyunun şərtləri, mən mahnı qoyacam. Hansı müğənninin mahnısıdır? Mahnız adını demək lazımdır, elə müğənninin adını çəksələr bəs eləyir. Müğənninin adını, mahnından bir söz də yoxlayaq. Muskasından ancaq, melodiyadan. Yəni, mahnının sözlərindən də demək olar. Müğənninin adındır ancaq. Ancaq müğənninin adını desəz, kifayət eləyir. Ancaq, demək, oyunun şərti olmalıdır. Ya mahnının sözlərindən adını, yəni ki, ancaq müğənninin tapmalıdır ki, oxuyan kimdir. Aha, oxuyan kim tapmalıdır. Deməli ki, müğənninin tapmalıdır. Bu bizim müğənnilərdir, yoxsa xarici? Yox, bizim müğənnilər. Başlayaq. Çalışdığım qədər keçmişə aid biraz mahnılar qoyacaq ki, yeni mahnılara çox qulağa sılmır nədənsə. Keçmişə daha tez taparsınız. Aydındır. Onda başlayaq mı Nura xanımdan? Heç nəyi bəyənməyən Nura xanımdan? Yox, kim tez tapdıdır? Bəlkə də mən kim tez tapdı olsa. Bir yerdə başlayıram. Kim çox tapdı? Minimum nə qədər qoyaq bilmirəm onu. 5 mahnı kim çox tez tapdı, oyunun qalibi olsun. Aydındır. Sən oradan baxma da, xəyalı çıxalı. Miu, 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 miu. Kişilər başıma bir bəla ol. Aygün Kazımova. Bir. Bir. Aygün Kazımova. Sırazı. Ancaq Aygün Kazımova. Bir. Yox, başqa da qoyacaq. Aygün Kazımova repertuarına. Sus mahnısı. Röya. İki. Şövkət xanım. Hə, mahnı. Məncə mahnını da xoşlar. Bir, iki, bir. Saqla. İki. Hə, tapdı. İki, iki, bir. Saqla, çap üstünmə qalmayız. Yox, Polat Bülbüloğlu gələk səhər. Ayda. Axıcı Nurada da bir oldu. Mən bu oraya gəlsəm saqla. Mən əsəl qapıra. Dəniz səsin oxşadı. Zeynəfalları var. Hayda, adım bildim. Hayda, hayda, deyil. Hayda, hayda. Hə. Rəhim! Deməli,
Əyləncə belə oldu ki, Nura birini tapdı. Xəyal ikisini. Rəvanlandakı biz gedirik. Birin o, birin mən, birin mən. Ona görə qalib müəyyən olunmur. Yəni, sizin də gəlib çatmağınıza hələ çox var. Ona görə gəlin iki qalib elan eləyək. Çünki yəni, belə getsə çox gedəcək. Vaxtımız da azdır. Biz elə 10, 11, 15 bu vaxta qədər uzada bilmərik. Ona görə dostluq qalib gəlir. Onsuz da sən elə bir qabaqcadan bilmişdin. Hədiyəni elə seçmişdin ki, həm qadın üçün, həm kişi üçün hədiyə var. Ona görə də götürsün kişi üçün olan hədiyəsini. Çünki burada bilmirdim kim udacaq. Kişi də var, qadın da var. Ona görə kişi qadın qoymuşdum. Qoymuş. Həqiqətən bunu uzatmağın mənası yoxdur. 5, 6, 7, 8, yəni birin o birin mən birin belə tapdıqca neçəyə qədər desək gedə bilərik. Qəbul? Razı. Razı. Siz dostluğunuzmusunuz? Özümüz özümüzü təbrik edirik. Nura, Nuraya necəbsin? Sən dostluğunuzmusun? Yəni danışmaq yəni İndi sabah da baxarsınız mənim əyləncəmə. Bəyənmədin əyləncəni. Hə, bir əyləncəni müzakirə eləyək, sonra hədiyəni təqdim eləyək. Əyləncəni bəyəndin, Nura? Mən bilirsən ki, əyləncələri ikisi olmuşdu. İkisinə yəni, bəyənmişdim. Sözün açığı Aysel'in əyləncəsini daha başqa cür. Çünki başqa bir şey gözləyirdi. Nura, bugün Aysel'in yemək masasını daha başqa cür gözləyirdi. Yox, yeməyini daha başqa cür bəyənmişim, amma əyləncəni bir o qədər bəyənmədim. Rəvan? Əyləncəsini bəyəndim, çünki mən mahnı işində, belə deyim də, mahnıları qulaq asmağı çox sevirəm və dinlədiyim müəllimlərin, bəli, mahnıların səsləndirildi. Yəni, mənim üçün asan bir şey idi və əyləncəli idi. Xəyal? Əyləncə normal idi. İnanın ki, bu əyləncəni səhərə kim oysa doymazsınız. Çünki burada hamının sən adamları, yəni istəyir ki, prosto indi mənim bəxtimə, məsələn, elə mahnı var ki, mən çoxdan da qulaq asmıram. İndi qismətdir də bu. Mən də musiqi, biz də musiqiçi idi, yəni mahnıların sözlərindən sopiyon anlamına bildiydi. İndi elə oldu ki, mən bəxtimə sizi təbrik edirəm. Əsas qalib odur ki, burada hər bir kəs bir qalibdir. Dünən sən gördün, sən verdiyin hədiyə. İnanın ki, mən evə girəndə gözüm onu axtarırdı. Gördüm, yəni ki, Aysel, çox... Aysel onu gətirib yuxarı başda qoyub hədiyəni. Yəni, ona elə diqqət etməyi xahiş edirəm. Yəni, Aysel xanım o elə diqqət... Mən evə girəndə onu görəndə sevindim ki, yəni o elə diqqət etirib. Amma Nuranın xətrinə dəyir, mənə vermir. Dünəndən bura kileylənir. Elə söz deməmişim. Və Aysel'in hədiyəsi. Çox təəssüf ki, mən qalib olmaq istərdim. Və bunu... Rəvanla, necə deyirlər, dədə malı kimi. Biz keçirik səs verməyə. Onu da qeyd edelim ki, marketlərdə Golden Crown kərə yağını rahatlıqla əldə eləmək üçün məhsulun koduna diqqət etməyiniz kifayətdir. 942 bar kodu məhsulun Yeni Zelandiyada istehsal olunduğunu bildirir. Onu da qeyd edelim ki, Yeni Zelandiyada rəsmi olaraq heyvanların qapalı şəraitdə saxlanmağı qadağandır. Ona görə də heyvanlar açıq havada, yaşıl otlaqlarda gəzirlər. İl boyu yağışlı olan Zelandiyada təbii ki, inəklər də yaşıl otlarla qidalanır, saf yağış suyu içirlər. Bu cür inəklərin südündən alınan kərə yağının dadını özünüz təsəvvür edirsiniz. Yeni Zelandiyanın kərə yağları dünyada ixracı üzrə birinci yerdədir. Aşrafi düyülərindən istifadə edəcəksiniz də yəqin ki, bugün özəlliyini onu deyim ki, aşrafi düyülərini hazırlamaq çox da yəni, çətin bir şey deyil. Alırsınız, islağa qoyursunuz biraz, sonra bişirib dəmə qoyursunuz. Dəm alanda da bitişmir, yapışmır, dəndən qalır. Yəni, bişirənin üzünü ağ edir belə deyək. Həm də tərkibində xolesterin yoxdur deyə nə olur? Mədədə narahatçılıq yaratmır, toxluq hissi verir, tez-tez acımırsınız. Bu da kökəlməyinizə səbəb olur. Aşrafi düyüləri xanımların seçimi. Bugün Aysegildə qonaq olduq, bişirdiyi dadlı yeməklərin dadına baxdıq. Həqiqətən də dadlı deyirəm, çünki çox dadlı idi yeməkləri. Birinci yeməyi mərci şorbası. Baxmayaraq ki, mərci şorbasını hamı kimi blenderdan keçirtməmişdi, hər şey diri-diri idi içərisində, amma dadı çox yaxşı idi, hər şey qaydasındaydı, nələr lazım idisə qatmışdı, rəngi də, dadı da, qoxusu da çox yaxşı idi. Bircə blenderdən keçirtməmişdi, ona görə də o blender məsələsinə görə mərciyə verdiyim qiymət. Hətta iki qab gedin. Bunun üçün mərci şorbasına verdiyim bal 10 xal. Çox fikir deməyəcəm. Nə məni o qədər yəni, super dərəcədə qanə eləmədi, nə də pis deyildi, pis deyə bilmərəm. Nura xanımın dediyi kimi bu bir oyundur və mən bu oyunda dedim, mən birinci yarışmada Rəvangildə olanda o səhvə elədim. O səhvə artıq eləməyəcəm.
məndən Ayşə xanım inciməsin. Bu yarışmada hamı ki, mən də qalib olmaq istəyirəm. Ona görə də heç kimi güzəştə getməyəcəm. Artıq xallarımda belə. Mərciyə verəcəyim qiymət 6 xal. Dadını duzuna söz oldu nəzdi. Mən bu yeməyə verəcəyim bal, yəni Aysel xanım pişirdiyi mərciyə verəcəyim bal 8. İkinci yeməyim saç. Saç yeməyi idi. Dadlıydı. Yenə də deyirəm, duzu, dadı hər şey yerində idi. Hər şey də var idi içində. Həm badıncanı, göbələyinə qədər nə lazımdısa sazın içində hər şey var idi. Hamısı da yaxşı bişmişdi, qızarmışdı. Yağı da var idi. Bircə sanki biraz qurumuşdu. Elə bil biraz sacaqı biraz soçnu deyirlər də, belə yağlı, sulu, nəm fason qalır. Bu elə bil ki biraz ya açıqda çox qalmışdı, ya nəsə biraz quru kimi olmuşdu, amma belə ümumilikdə çox yaxşı idi. Saca verdiyim qiymət 9. Yaxşı idi. Düzdür, mərcə qədər də yəni o qədər çox bəyənməsəm də, amma yaxşı idi. Ona verəcəyim xal ona görə çox yenə yüksək bal verməyəcəm. O səfərə Van Zeynalı da elədim, eləməyəcəm. Toyuq qızartması, yəni sadıçıya verəcəyim qiymət yenə 6 bal. Biraz yağına narazı çox elədim. Sən demək yağı dibinə çökmüşdü, onu da tez göstərdilər. Qabıma tökdülər, boş qabıma tökdülər, yağın da dadına baxdım. Bugün saca verdiyim qiymət, yəni bal şirniyyatı keks idi. Düzdür, yiyə bilmədim hamısını. Ona görə yox ki, dadı pis idi. Ona görə ki, mərci şorbasından, sacdan o qədər yemişdim ki, artıq mədəmdə yer yox idi. Ona görə keksi çox yiyə bilmədim. Amma keks çox yaxşı alınmışdı. Pişməyi də, yumşaqlığı da, dadı da, hər şey necə lazımdırsa keksdə, nə artıq, nə əski. Birə-bir, yəni keks necə olmalısa elə də çıxmışdı. Ona görə də keksə verdiyim qiymət 10. Və biraz şirnisi yəni az olduğu üçün şirniyyata verdiyim bal 5 xal. Bu dəfə keksə yüksək bal verməyə olacam, çünki həqiqətən keks məni çox yəni ki qane elədi, amma bu oyun olduğuna görə yalnız belə deyim, keksə verəcəyim qiymət ən çox bugün bəyəndiyim Aysel xanımın süfrəsində bax o keks oldu. Hansı ki mənim ağzımın dadına bu suluydu. Keks quru deyil idi. Ona görə keksə verdiyim bal. Əyləncəsini baxmayaraq ki elə dostluq qalib gəldi. Elə rəvan mən tapa-tapa gedirdi. Yəni bunun bir axırı olmayacaqdı. Ona görə 4-4 də artıq dayandırdıq ki bəsdir. Baxmayaraq ki biz qalib olduq, amma deyim ki, yəni elə möhtəşəm bir əyləncə deyildi. Niyə? Çünki bizim verilişimizdə mən görmüşəm də daha güclü əyləncələr olub və əyləncə üçün necə ki yeməklərə belə həyəcan eləyirlər, o əyləncə üçün də xüsusi hazırlaşan iştirakçılar olub. Aysel sanki hazırlaşmamışdı. Hə, əyləncə belə yola verdi, bir şey fikirləşim, nəsə eləyim. Yəni əyləncəyə də xüsusi hazırlıq görməmişdi. Nələrsə hazırlasın, nəsə bir oyun qursun. Elə sadəcə yüngülvari bir əyləncə idi. Oldu. Ona görə də əyləncəsinə elə güclü xal verməyi düşünmürəm. Əyləncəsinə verdiyim xal. Əyləncə məni əyləndirə bildi. Əyləncəyə verəcəyim xal 10 xal. Düzdür, elə də əylənmədir, pust əyləncədir. Yəni, mən öz əyləncəmdən elə də fərqləndirmirəm. Əyləncəyə verəcəyim bal. Nə bilim, çox sevgimə belə deyim ki, mahnılar idi düzdür, amma mən bir o qədər xoşuma getmədi. Mən daha da bir maraqlı bir əyləncə gözləyirdim. Bəlkə yorxunluq olur, bilmirəm. Amma mən əyləncəni o qədər sevmədiyimə görə 5 bal verdim. Yeməklərimi də, şirniyyatımı da bəyəndilər, əyləncəvi də belə tam da olmasa yenə də bəyəndilər. Yəni səndən deyəsən qonaqların razı getdilər. Bəs sən özün necə? Ev yiyəsi kimi razısan özündən? Razıyam, çox razı qaldım. İndi təbii ki bilmirəm nə bal verəcəklər. İndi masa arxasında hamısı çox bəyəndiyini və yaxşı olduğunu dedilər. Amma bilmirəm bal nə qədər verəcək, kim nə qədər verəcək, onu bilmirəm. Təbii ki Nuradan şübhələnirəm ki az bal verəcək. Bax, hamı təriflədi də masanın arxasında. Düşünürsən ki o cür təriflədikləri qədər də qiymət verəcəklər, yoxsa kəsəcəklər? Çox güman ki yarışda olduğumuza görə kəsəcəklər. Təriflədikləri qədər də
bal versələr, yəni maksimum bal verməlidirlər də. Əgər o cür ki, çünki pəhbəhlə əlavə yemək istədilər hətta. Yəni heç bu 3 gündə, o biri 2 gündə heç kim əlavə yemək istəməmişdi ki, sənin masanda yeməkləri əlavə istəyən də oldu. 3-cü günə görə mənim masam bu günləri 2 masadan daha üstün idi. Sabahki masanı bilmirəm necə olacaq. Düşünürsən ki, sən onlardan güclüsən artıq. Aha. Rəqib deyirlər sənə. Təbii ki, Nuranın süfrəsinə də güvənmirəm ki, gözəl bir şey olacaq. Nəsə, belə fikrim var. Niyə? Bilmirəm. Amma çünki Nura... çox mən deyən insanlar axırda görsən ki, bu nəsə var da orada. Yəni, inanmıram. Həm o qədər də cəlb bir insan oxşamır, çatdırır. Mən yəni, cəlb olan insan saat yarımı gücünə çatdırdımsa, o inanmıram çatdırsın. Aydın. Sənə uğurlar arzu edirəm. İnşallah ki, yeməklərin qədər, süfrən qədər də layiqli xalıma verərlər. İnşallah. Biz isə sabah Nura gildəyik. Nura 3 gün heç kimi bəyənmədi. Düzdür, bugün qisməndə olsa bəyəndi Ayseli, amma yenə də iradlar tapmağa çalışdı. Heç kimi bəyənmədi. Mən bilirəm ki, iştirakçılar sabah Nuradan çox şey gözləyir. Hətta normalda gözlədiklərindən qat-qat artığını gözləyəcəklər ki, dediklərinin qarşısında bizim qabağımıza masa çıxardı. Ona görə də sabahki günü çox mərak edirəm. Bugünlük Ayseldə bitiririk söhbəti. Sabah Nura ilə görüşəcək. Mənə çox maraqlıdır Nuran evin. Çünki 3 gün ərzində heç kimi bəyənməyib, hamıya irad tutub, nəsə tapmağa çalışıb, hətta olmayan şeylərdən belə nələrsə uydurub deməyə çalışıb. Ona görə də mənə sabahki gün çox maraqlıdır. Görək Nura nə edəcək. Nura. Bir gün sizdə, bir gün bizdə.